Mən də düşüncə itibarilə istiqlal tərəfdarıyam. Yəni, ümumiyyətlə, təşkilatımızın yönü də istiqlaldır. Bu, məsələn, biz həmişə özümüzün yanaşmamızı ortaya qoyuruq, biz istiqlal istəyirik, gələcəyi belə görürük, elə görürük. Biz farsları düşünürük ki, məsələn, onlar necə istəyir? Məsələn, tutaq ki, deyirik ki, İran demokratikləşir, orada biz zaman-zaman mövqelərimizi bərpa edirik, çoxluğu. Yəni, farslar hesablanmır ki, burada məsələn, İran demokratikləşirsə, onların sayı təxminən 25 milyondur. Və biz bunu düşünürük, bu prizmadan yanaşıb deyirik ki, İran demokratikləşsin, biz də İranı götürək. Bəs farslar nə düşünür? Farslar ümumiyyətlə heç kəsdən işbirliyinə getmir, elə bir fikir yoxdur. Ümumiyyətlə kimlənsə nəyisə bölüşmək istəmirlər. Bugün Kürtlər də, Ərəblər də, Bəluçlar da, Türklər də, müəyyən birliklər də var dünyanın müxtəlif ölkələrində. İranın demokratikləşməsi üçün digər məsələlər üçün farslar bu işlərə qoşulmur ki, farsların iki xətti var. Biri şahçılardır, yəni Molla gedir, yenə farsların özünün şovinist bir sistemi hakimiyyətə gəlir. İkincisi də xalq mücahidləridir. Yenə eyni şeydir, mahiyyət itibarilə indiki dini rejimdən fərqlənməyən bir sistemdir. Və biz burada özümüzü aldatmamalıyıq. Aldatmamalıyıq. Hər millətin öz marağı var və biz öz marağımızda çox konkret olmalıyıq, aydın olmalıyıq. Məsələn, İranın özünün təbliğat sistemində elə bir şey var ki, siz bu İranı niyə dağıdırsınız? Bu sizin özünüzündür da. Yəni, müstəfirliklər vasitəsindən bir iş aparır, İran dünyanın müxtəlif ölkələrində, Azərbaycanlıların içərisində. Bu sizin öz dövlətinizdir, bunu niyə dağıdırsınız? Çoxu sizi bu dövləti, siz qurmuşsunuz, siz döyüşmüşsünüz, filan. Böyle bir, sənə deyir ki, düz deyir də sanki. Məsələn, ətraflı hesablaya bilməyən adamlar da deyir, düz deyir, bu bizimdir da, biz bunu niyə dağıdırıq? Amma necə sənin? Necə sənin? Sən burada 40 milyonsan, ana dilində danışa bilmirsən, 40 milyonun ümumiyyətlə təhsil yox, artıq böyük bir qismi heç ana dilində danışa bilmir, ana dilini bilmir, elə sadəcə o Türk olduğunu bilir. Belə olan halda sən necə İran'a şərik olacaqsan, özünü niyə aldadırsan?